Xüsusi sponsor 166 təmizlik xidməti. Sponsorlar nömrə 1 tədris mərkəzi və Madeira Mebel təqdim edir. O mənim cahanımdır. Dünyamdır. Əsəbləşməsin, pis olur. Hesablamışam. İldə 2 dəfə bəlirsən. Evdə əsasən anamın sözü keçir. Çünki həyat yoldaşından mübahisə eləyib haqlı çıxan kişi görməmişəm. Bir dediyimi 2 eləmir. Atam simic deyil, yığımcıldır. Aslında bilgiler için renkleri gelir. Çok elim adamdı. Bu evdekiler benim hayatımdır. Oo, hoş gördük, hoş gördük. Sabahınız hayır olsun Həlim müəllim. Necəsiniz? Çoxdan da görünmürsünüz. İki dənə zubatçıya gedirdilər. Görürlər qabağına çıxıb bir dənə kirpi. Biri dönüb babasına deyir ki, ay kız, bilseydim ki bugün avtobus işleyip, minib kendi avtobusla gelirdik de. Aziz Cahan Hanım, keçmiş qazdığınız quyunun dərinliyi ne kadar idi? Eşi, sen dərinliyi at bir kenara idi. Dizaynını kim verir mi onu soruş. Ben öyle bilirdim siz zarafat edirsiniz. Ama görürüm nasıl tema var ha. Uşaqlar, çay süzməmişdən əvvəl. Belə bir şey diyeceğim size. Atanızla bir qərara gəldik kim? Mən qalat el qərar. Neyse, biz atanızla bir qərara gəldik ki, evin bütün dizaynını dəyişirik. Yani gözümüzə, könlümüzə oxşar bir gözəl evimiz olsun. Gəliyirsiniz? Süper fikirdir. Hər öz otağını necə istəyirsə elə eləyəcək, düzdür? Həyatım, təbii ki, biz bir ailə kimi məsləhətləşəcəyik, ən doğru qərarı seçib edəcəyik. Ayda, hələ bunu eşitsə infarkt doları. Nadir mən, nadirdən sən məsləhət alırsan, nadir ömür billah özünə xeyir verməyən insandır, o bizə necə xeyir verəcək, hə? Mən xəyallarda qalmaq istəmirəm, mən real həyat yaşamaq istəyirəm, real, gözəl həyat yaşamaq istəyirəm. Başa düşdün mən sən, vəsə. Ay qız, biz dizaynı dəyişirik, qaydaları dəyişmirik, qaydalar qalır. Mən qaydalar da dəyişirəm. Bu da Novruz dekoruna oxşuyur, orada yaşamaq olar. Bu ikisi de hoşuna gelmedi. Ata bizim evin indiki halı ondan yaxşıdır. Sən canım burada yaşamaq olar. Həlimə, mən başa düşürəm ki bizim evin halı yaxşıdır. Ama bezmişəm də mən bu haldan. İstəyirəm ki yeni bir şey olsun, başa düşürsən. Mən özüm usta tapmışam. Evi klassik formada dizayn edəcəm. Mən istəyirəm ki evdə sadəgan kimi olum. Mən öz bildiyim kimi edəcəm. Sən canı qarışma. Həlim, biz hansı dövrdə yaşayırıq hayatım? Siz hal-hazırda Həlim Şahın dövründə yaşayırsınız. Mən nə dedim o da olacaq. Bu nə gündür, bu nə güzərandı, ay Həlim. Sən sözü niyə başqa cür başa düşürlər? Bəlkə, elə problem səndədir. Səndə yox, məndə. Mən niyə özümə sən deyirəm? Cahan, of. Mən də baş qoymam səni, hər səhər belə oyanıram, ay Cahan. Yolda da bab elə öz-özümə danışa-danışa gəzirəm. Arada özüm-özümdən zarafat edirəm, özüm-özümə lətifə danışıram. Başlayıram küçənin ortasında gülməyə. Amma gülməmək də olur, əla zarafat edirəm. Qırağdan baxanlar da deyir ki, yazıq, oxumaqdan başına hava gəlib. Çox oxuyan adamlarda belə şeylər var. Amma yox, şeylərə inanmıram. Heç kim oxumaqdan, elmdən havalanmayıb. Məncə o adamlar evli olub, başqa heç nə ola bilməz. Bir dənə dərman ver mənə borcu, sonra qaytırıram. Aa, sən nə tər adamsa, bir dənə dərman verdi mənə. Heç nə olma, sən məktəbə gəl görərsən. Bana gəl, gəl, görərsən. Bir dənə dərman... Səlim, Səlim dinən güllü atmasınlar, girmə otağa. Gir atamam, söndürdüm. Amma Anova deməyi öldürdülər. Anon pis olar. Bir dəfə səhər-səhər duranda bir idman elə, bir özvə gəl. Hələ nə var bu dış-dış-dış-dış, beynin yorulacaq ya ki. Ata, mən hər səhər 10 dəqiqə oyun oynamasam, günüm pis keçəcək. Yaxşı, dur hazırlaş, indi çıxırıq. Gəlirəm, ata, onun axırıncı oynayayım, gəlirəm, çıxırıq. Dur, aba, məktəbdə oynayıb eləmirsən belə şeylə. Yox, əşi, məktəbdə oynamaq olar. Bu ki, müəlliməyə hörmətsizliyidir. Ay, solağınlı var, diqqətli olar. Ata-ata, sən fər edirsən, müəllimə də dərsdən sonra oyun oynayır. Bir yerdə oynayırdıq keçən dəfə. Doğrudan abala. Hə. Hə, belə də ki, yaxşı edir. Dərsdən sonra öz işi də özü bilə nə edir. Dünən axşam müəllimə ilə oynayırdım. Müəllimi bayıqdılar. Ancaq mən onu dirildə bilərdim. Mən də onu diriltmədim ki, sabahlarım dərsimiz boş keçsin. Bu nə məntiqdir abala? Bugün indi acığa müəllim səndən dərs soruşacaq. Belə yaşamağa nə var, nə bilim, abala. Düzəlmədim sən. Tez hazırlaş, gözləyirəm aşağıda. Gəlirəm, gəlirəm. Ay, Həlim, ay, Həlim.
yiyir. Həli belə bir ac olanda corab yiyir. Mən bezdim bütün corabların davanın tikməkdən. O qədər davanlarını tikmişəm ki, corablar da balacalaşıb. Boşa düşə bilmirəm. Bu Həlimin corabı cırıq olmayanda işə götürmürlər. Ya da işə girən kimi hamı corabın deşir işləyir. Bugün təzəsini alırsa, sabah davanı yoxdur. Davanın tikirsən, baş parmağı cırılır. Baş parmağı tikirsən, keşələ parmağı cırılır. Həlimdən bezi bəyə Həlimin parmaqları. Corabı cırıb qaçmaq istəyir. Bunun idman paltarına bax. Həlim məşkiləndə elə bir güc paltara düşür. Bu paltar həftədə bir dəfə məşqə geyinilən paltar deyil. Elə bir ki, bu paltarlar Həlimdən xəbərsiz məşqdən qaçırlar, gəzirlər özləri ki, sonra da qayıdırlar. Yenə gələ təhsilə bax. Uf, Həlim, uf! Həyatdə heç gör belə şey olar. Görəsən, əvvəl də belə idi. Yox, əşi. Olan indi bizim başımızda çatdır. Ən pis dövrdə yaşayırıq indi biz. Neyiniyirsən, gəlb deyirlər ki, Səlim, öz işimi özün gör. Deyəkə, ayağın deyimə gəlməyə vaxt daxı, nəcəb gecikir. Nə deyirəm də, bir gün gəlib mənim başımı partlatması mümkün deyil, otura bilmir. Necəsən mənim hər şey bir mız tapan qardaşım? Necəsən mənim bacım? Bir dəfə yaxşılıq eləyən, milyar dəfə başıma çırpan xanım. Yaxşı qulaq as, sənlə dalışmaya gəlməmişəm. Yəni, bu evi alırsan ki, hər dəfə gəlsən dalaşmağa. Düzdürsən. Yəni, sən hansısa bir səhvin olanda, təbii ki. Yəni, belə demək olar ki, sən gündə milyon dəfə səhv edirsən, ona görə bizim günümüz belə dağva-dalaşlı keçir. İndi mən atamı başa düşürəm, ha. Bizim bu qadınlarla çəkdiyimiz nə daxı? Həlim, sən elə bir yaşın bağaca deyil. Sən nə çəkmirsən ki qadınlardan, nə görmürsən ki sən? Mən gördüyümü görmüşəm aya, ona görə bilirəm nə deyirəm. İndi də görüm, sən niyə gəlmirsən? Demişəm də, mən dalaşmaya gəlməmişəm. Belə demək olar ki, mən istəyirəm ki, heç olmasa bir dəfə dalaşmadan normal adam kimi bir yerdə mətbəxə düşək, bir yerdə, bir yerdə. Əslində olar. Sadəcə siz qadınlar, bir bax balaca söhbəti şişirdirsiniz, eləksiz dağ boyda. Səlim, sus, sus. Susdum. Yox, bir dəqiqə, mən niyə susuram ki? Qoy mənim səsimi bütün müdafiə agentləri eşitsin. Bu evdə mənim sözüm keçmir, mənim sözümü kəsirlər. Kim sənin sözünü kəsir? Ki, burada sən, orada da anam. Biz kişilər, bu qadınları niyə dözməliyik yaxın? Yaxşı, gəl dişəyə aşağı, bu dediklərin hamısını mamaya deyərsən, sonra görərsən necə olur. Görərsən necə olur. Tez ol! Görərsən necə olur. Tez ol, tez ol, tez ol, tez ol. Ana, körək yadından çıxıb yəqin. Bu dəqiqə, bu dəqiqə, qızım, bu dəqiqə. Oy, belim, oy, belim tutdu. Nə oldu yenə, yenə hansı ağırlıkın altına gülmüşsən? Ona məsuliyyət iş olub ki, belim tutdu. Dünən paltarları yumuşam, ona görə belim ağrıyır. Ana, paltarları paltaryan yumur. Ay oğul, əlbəttə paltaryan yumur. Görmürsən, evdə səsindən oturmaq olmur. Sadəcə olaraq, anon barmaqları yoxdur da. O qalıb qanı bas, bu qalıb qanı bas, o qalıb qanı bas, bu qalıb qanı bas. Əziyyət bax, əziyyətdir. Belə asan gəlirsə o paltarları yumaq. Gələn dəfə özün yuvarsan. Yaxşı da cahanda, şişirtmədə. Texnikatda, atırsan paltarları oraya, yurda gözənləyinirsən. Eşi, mənim açdım da texnikatda, amma mən xoda salmasam o xoddanmır. Deməli, texnikanın inkişafı o demək deyir ki, insan gücü lazımsızdır. Mən bu mövzudə anamdan razıyam. Çox sağ olun. Mən də gözləyirdim, niyə belə gecikirsən? Ananın atamın söhbətini bitirməyini gözləyirdim. Qızım, gözləmə. Anan ki, söhbətə başlar ya. Elə bil ki, Venezuela serialıdır. Başladı, qutarmağı bilmir. Mən də bu söhbəti atamla razıyam. Nə? Allah olasın, oğlum. Mənim deyiməmə razısan sən? Yox, Venezuela serialına. Venezuela-nı deyir uşaq. Yaxşı, yaxşı, Səlim. Sən gələn dəfə öz köynəyi özün tükləyərsən, onda baxaram sən. Ayana, mən belə... Mən nə dedim, Da əsəbləşmə, qulaq az, qorxma, dala çəkilmə, getdim biraz da ged üstlərinə. Bu qadınlar biz kişilər olmasa, heç eləyə bilməzlər. Amma biz bunlarsız hər şey eləyərik. Darıxma. İndi nə demək istədiyorsun? Səlim sənləndi, ayan da məyinə, hə? Aha. Özün elədin, özün bab elə qruplaşma yaratdın. O qədər söz söhbət saldın ki, qruplaşma yaratdın evdə. Amma pis deyil, xoşuma gəldi bu seçin. Olsuz da, qadınlar həmişə uzun. Bilirsiniz.
Bəh, bəh, bəh. Cahanım, nə qəşəng geyinmisən, nə gözəl görünürsən. Sus, Həlim, sus. Heç boşuna özünü xərcləmə. Lazım deyil. Mənə sənin komplimentlərin lazım deyil. Boşuna xərcləmə deyəndə ki, ay qurban olum, yaxşı söz də deyirsən, acığı gəlir. Ay, siz qadınlar beləsiz də, bir dənə xoş söz deyən kimi o saat başlayırlar. Nə biləm? Başa düşmədim. Həlim, bu nə deməkdir? Siz qadınlar, sən kimi nəzərdə tutursan? Siz qadınlar, yəni məndən başqa hansı qadınlar sən danışırsan? Hansı qadınlarla söhbət gedir? Bir də mənə görüm. De görüm, mən də birim də Həlim. Ha, belə şey yox deyə işə düşmüşəm də. Həm problem yaradır, həm də istəyir ki, bundan şikayət olunmasın. Ha, başqasından da deyəndə o saat özündən çıxır ki, o kimdir, o niyə belə, o filan kətmə, nə bilmiş. Eşidəyə qapı döyülür, get qapını aç, sevimli sənə qonşun gəlib, get. Hə, sənə lazım olur, sənə sevimli qonşun olur. Bax, hamımız belə sizə eyni, bütün kişilər eynidir. Hə. Boş-boş ancaq danışır sizələ, boş-boş danışır sizələ. Salam, ay Həlim qardaş, nə tərsən, boy, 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 boy. Ağız nə gözəlsən, ay uzun saç, qara göz, ay qonşu, ağıllı quqlam mənim. Ay qonşu, səndən artıq dərzi xahiş edirəm. Qalan, qalan. Buna demək gözəlsən, mahnı zadı oxuma, bayaq dedim, özündən çıxdı. Qəşəkdir, dana. Özündən çıxdı, bayaq dedim. Xeyr, bir dəqiqə deyək, o sənə aid idi. Gülü bacı səmimi qəlbdən deyir, razıyam, çox sağ ol, gözəl gözəl. Yaman gözəl, təşəkkür edirəm. Yaman gözəl, var ol, asan. Cahan bacı, bunu bir məclisdə zada verərsəm mana, mən də giyim. Qurbandır sənə, qurbandır sənə. Sağ ol, qadan qalır. Sən də bunu verərsən, bu məclisə də geyinər. Qurbandır, niyə vermirəm ki, niyə vermirəm ki, aramıza niyə söz salırsan? Sən bizim söhbətimizə niyə qarışdın? Hə, yaxşı, sən canı, yaxşı. Ay, Cəhanbaşı, mənim sana bir əndirabadi işim düşürük. Əndirabadi. Tip bu vəsiyyəti qutarmaqla deyil. Heç bu bilmir əndirabadi nədir. Başa düşmə, bu mənim tip terminidir. Ağız yox, əndirabadi yəni belə qarma-qarışıqdan, ha? Hə. Qarma-qarışıq bir işim düşüb. Deyil. Deməli, məsələ çox o qədər qarışıqdır ki, bizim kişi sazını götürüb, çıxıb gedib dağlara. Himalay dağına. Şinanay dağı nədir? Ay, qız, sən onu boş ver. Gedib sonra, sonrasını gətir. Gedib dağa. Dağlara çəkilib, dana. İndi mən də onun yanına gedəsiyəm. Deyirəm, bəlkə bir kürkün olar. Verəsən, bacın geyinə nə olar? Kürk nədir? Hədi, biri Zagrusqa getdi. Az kürk, dana, belə üstdən geyinirlər. Aa, soyulur. Şuba deyirsən, şuba. Hə, ay, şuba deyir. Yox, yox, ağız. Şuba nədir ağız? Hə də, şubanı geyinib, dağa, dağ keçisinin qala gedəsinə gedəcək. Ağız, şuba biz tərəfdə salata deyirlər, altı belə qəşək balıqlı, silotqanı düzürük qəşək üstündən qat-qat, kartofunu, çuğundurunu, elə gözəl salatı, onu mu deyirsən? Ağız, yox, mən deyirəm ki, kürk. Ağız, hə, dana, yəni kürk, dana, istə olsun, yapıncı, yapıncı, belə, yapıncı. Sən bu dəfə indi Cahanın başında prezagursa gedir, yapıncı dedin, lap belə çətin vəziyyətə saldın, olur. Nə bilim, ay Cahan başı, yəni dana isti bir şey üstdən giymək, yoxundur mu heç zadın? Yox, yox, gülüm, məndə elə şey yoxdur. Onda heç zad, elə bu dəfəlik yedim üşüyə-üşüyə dağa, amma sən canım toya gedəndə bu donu mana verək. Az qurbandı sənə. Sağ ol, qadan qalaram. Belə keçəlim, qardaş, qabağımda durma. Sağ olun, yaxşı yol, getdim mən. Sağ ol, sağ ol, gülüş, sağ ol. Azı oturmuş o güzgün qabağında. Hı. Yani dur, dikdiyəm, baba elə. Ay, gəşşən. Eləmi qoy qulağını dalma. Aha. Hə, tükürmün, nə görsən? Qulağımın dibini görürəm. Hə, yaxşı bax. Ay, məllim, sən də kitabda nə oxuyursan, gəl mənim üstündə tətbiq edirsən. Laboratoriyada oxuyan nə oxuyuram? Hə, sən də sonlaşan kimi, güzgüdə rəngini dəyişir. Gəşən sakit idi, enerji idi. Evdə əsəbləşən kimi zala gəlirəm də, əsəblərimi sakit eləməyə. Ağılın o birisilərə getməsin, o de, zaldakilər. Biraz məşq eləyən kimi keçirlər güzgün qabağına, köynəklərini qaldırırlar, qarınlarının şəklini çəkirlər. Olağın figurasına bir söz deyən kimi o saat əsəbləşib özlərindən çıxırlar. Onlar deyə zalda dava salan, mən sakit adamam. Aha, sən mənim tələbəm səni, sənin bu bədənbə, vidivmə fasun var, kim nə deyə bilər bu zalda? Qarnıma bax, belə qarına söysələr də komplement kimi qəbul edirəm. Yəni mən onu demək istəyirəm ki, zalda dava salanlardan mənə qarışdırma, mən sakit adamam. Aha. Mən olduğum zalda heç kim başı üçün deyir ki, dava salsın. Haradırsan, ha? Yaxşı eləyirəm. Məllim, dava eləyirlər. Ha, bura zaldır. Keçin davamızı bayırdə eləyərsiniz. Sən neydi? Özümüz bilər yardım eləyirik. Məşqüv elə. Məllim, sənə deyir, deyir, məşqüv elə. Ha, bax, profesional olmaq lazımdır. Profesional olmaq lazımdır. Otur, otur, sən fikir, məşqüv elə, otur. Hı-hı. Götür əvvəl.
Müəllim sənə dedi. Bu axırda, axırda, axırda. Ay Nigar, sən mənim canım, sağ gözümün strelkasını qısa eləmişsən, nə elə biliyor? Yaxşı da ay Cahan, insafın olsun. Zərgər işi kimi işləmişəm, millimetr linerımız dəqiq düzdür. Abacı, görmürsən, yuxuluyam, yatmaq istəyirəm, gözümün qabağı açılmır, məni. Hə, mən də ona görə deyirəm, qız bir-iki dəqiqə yuxuya getdin. Bax, hələ arada yatdığında çağırdım qızları, dedim, biraz fenin səsini şum eləyin də, yəni qaldırın ki, qız ayılsın. Ay, Cahan. Neyiniyim, ay bacı? Evin bütün işləri mənim üstündədir. İşə get, işlə. İşdən gəl evə, yenə işdə evin işləri, hələ üstəlik də həlim var axı, həlim də ki, ən böyük işimdir mənim. Sənə bir şey deyim, indi gör, bu makyajdan sonra həlim sənə bir gözəl sözlər deyəcək, bir gözəl komplimentlər eləyəcək, baxarsan. Az bəsdi görə ya, həlim mənə axırıncı dəfə komplimentə bilsə açan deyib. Hələ Barack Obama Amerika prezidenti olanda, bax onda. Bir dəfə qəşə paltar giymişdim, dedi ki, aa Cahan, necə qəşə giymişsən, necə qəşəksən? Güvənəyə görə dedi ki, paltarı öz seçmişdi, ona görə. Bax, bax. Bax, bu da Həlimin komplimenti. Eyan. Həmişə sən deyən olur. Qoy, bir dəfə də mən deyən olsun da. Nə olar? Bax, qoy mənə indi telefon alsınlar. Sonra sən nə istəsən, onlar sənə alacaqlar. Bax, söz verirəm. Mən girişməyəcəm. Həlim, telefon sənə nə qədər vacibdirsə, mənə də geyim o qədər vacibdir. Ayan, belə ola bilməz. Hansısa donu telefondan əvvəl alsınlar. Sən o donu neyəcəksən, geyinəcəksən? Hər gün sən bir geyimi soyunub geyinirsən, soyunub geyinirsən. Amma telefon sənə həmişədir. Xayiş edirəm, ata qız arasına girmə. Mən atamı yola gətirmək üçün monolog bilə yazmışam. Ayan, lap belə kitab yazı, fərqi yoxdur. Mən icazə verə bilmərəm ki, hansısa donu mənim telefonumdan əvvəl alsınlar. Sən minimum 2 saat ac qala bilərsən. Ondan sonra sənin o planların soyuducuda yemək axtarmaqla keçəcək. Sən monologu bu, Şefli İskəndərin monologu kimi heç kəs fikir verməyəcək. Sən deyəsən, hələ də ataların qızlarını daha çox istədiyini öyrəşə bilməm səni. Eybi yox. Onsuz da daha çox vaxt keçirəsiyik də, zamanla öyrəşərsən. Sən mən bacım olmaqla artıq çox şey öyrəşmişəm. Anam demişkən, həmişə sizə örnək olmaya hazıram, Səlim bəy. Gəl indi atamın yanına gedək, o sənin o donla bağlı planlarımın üstündən xətt çəksin. Sonra sən mənə örnək göstərə bilərsin bu anı. Aha. Qız, gəl çıx da. Necəsən? Gözüm saraldı sən gözləməkdən. Dəhşətsən, o pişiklər anasını gözləyir. Bax, elə gözləyirdim sənə, aid nazar. Acan, hazırlaşmışdım elə evdən çıxmağa, giyinmişdim, keçinmişdim. Qəşəncənə qapının ağzındaydım. Birdən yadıma düşdü ki, dünənləri belə əla kekstar pişirmişəm. Belə keyfin istəyən. Dedim ki, nə olanda, mədəm də mənə deyir ki, acımısan da, gedginən o kekstan birdən yiyginən. Keçdim mətbəxə, baxdım ki, keks mənim üzümə necə yazıq-yazıq baxır, necə yazıq-yazıq baxır. Fikirləşdim ki, mən bunu yeməsəm, heyif olacaq, qalacaq, quruyacaq, bu boyda əziyyət çəkmişəm, keksi hazırlamışam, nə bilim, bu qədər ərzağa pul vermişəm. Səndə nə edir? Niyə batsın axı mənim ərzağım? Heç nə, nəyəcəm, yedim də ay qız keksdən. Yedim, soğuram, gəldim. Nazan, o kekslərə yazıq-yazıq deyən adam əslində burada olmamalıdır. Harada olmalıdır? Həkimə getməlidir, dərhal. Xeyr ola ki, mən başa düşmədim. Niyə həkimə getməlidir ki? Az sən bilmirsən ki, mənim ürəyim yumuşaq adamam mən. Sən özün görmürsən, adi sən mənə yazıq-yazıq bir kəlmə deyəndə mənim ürəyimin yağları əriyir. İndi o keks yazıq döyüldü, mənim üzümə yazıq-yazıq baxırdı, deyirdi mənə yiyinə. Nə olanda ki, mən də onu yedim gəldim də. Nazan. Nə var, niyə problem edirsən onu? Az, mən şokdayım, xəbərim var. Nə, şokundasan. Ona görə ki, bax biz neyiniyək ki, sən arıqlayasan. Bax, mən əslində onu fikirləşim. Ay bacı, bax, mən səni düşünməsəm, bunu demərəm. Bax, biz neyiniyək, sən ağzına elektron qıfıl
bağlayaq mı? Hər gün 3 dəfə 10 dəqiqəli açılsın, yemək bilsin, bağlansın. Sən bu boğazıma yiyə dura bilmirsən, bacı. Mən 1000 dəfə demişəm ki, bu boğazıma yiyə dur da. Diyetada oturan adam birincisi keksi bişirməz. İkincisi keksi bişirsə belə yeməz. Üçüncüsü gəlib rəfiqəsinə yalan danışmaz. Yalan zat danışmıram mən sənə. Mən sənə birdən ki yalan danışmışam, mən başa düşmürəm. Özdə ki, mən sənə keçən dəfə də söz vermişdim, yenə də söz verirəm. Arıqlayacağam. Arıqlayacağam. Ərimə də danışmaz. Tanıyıram mən Kənanı. Bilirəm yazıq, nə dərdlər çəkir sənin əlindən. Nə dərd çəkir ki? Nazan. Gül kimi arvadam. Nə olub az mənə? Bu qıza dil ötürmək olmur. Sən mən demişdim ki, gündə su iç. İçirsən. Sən mənə su zat deməmişdin. Nə vaxt sən mənə su demisən? Sən mənə demisən ki, gündə 2 litr maya qəbul edirəm. Mən də qəbul edirəm də. Hə, yaxşı, o mayı nə qəbul edirsən sən? Belə çay, kufi, belə latte, qara şokolad, şokolada. Deyirəm ki, çox gözəl diyetə saxlayırsan. Bəs ay bacı. Hələ onun yanında şirniyyat, şokolad, mürəbbə. Nə? Hə-hə. Nə olmalıdır? Hələ belə içməliyəm mən o qapqara çayı. Sənə demişəm ki, hər gün 2 litr su iç. Ancaq su, Naza, su. Öz utanmaz-utanmaz gəlib mənə deyirsən ki, şokolad. Bu nədir? Sən sifariş vermisən də, mən indi gəlmişəm. Yox, öz sifariş elədiyi də mən boynuma qoyursan. Sən deyəsən, səhər-səhər durub güzgəyə baxmırsan, ha? Gel, gör, nə boyda olmuşsan. Gürün gedir də, mənim xətrimə dəymək üçün də. Hər dəfə mən gəlirəm, söhbəti açırsan ki, sən köksən, sən qombulsan, sən beləsən, xətrimə dəyirsən, küstürürsən məni. Qız, yaxşı da yaxşı. İndi biraz irəli getdim, heç də olmaz. İndi sən də məni tanıyırsan da xəstətmə. İstəyirəm ki, sən yaxşı olasan da, bağışda, küsmə. Amma bax, bugündən sonra söz versən mənə. Hər gün eyni vaxtda qaçırıq. Hə, yaxşı, söz verəm, qaçarım. Problem yoxdur. Amma? Amma su da içərim, mən razıyam. Və? Gündə 2 litr su. Və? Qaçmamızdan əvvəl, yox, qaçmaqdan sonra gedirib də qəşək keks pişirir. Necədir? Problem yoxdur, gödək pişirək, mən də qəşək onun yanında ki, sənin üçün xoruz quyruğu çay dəmləyim, ürəyim istəsə, laf belə türk qəhvəsi də hazırlayım. Nazə, mən sənə demədim, su içirik. Hə, yaxşı içək. Su? Amma 2 litr. 2 yarım. Niyə 2 yarım? Hamı 2 litr, mən 2 yarım. Mən 2, sən 2 yarım. Yaxşı, mən sənin bütün şərtlərindən razılaşıram. Amma səninlə bir dənə şərtim var. Paxlamayı yey, soram gedik. Nə olanda? Day, sənsən də yaxşı, ver bura. Yaxşı, gətir. Buyur. Şət səni, sən Naza. Bilirsən ki, mən sənə yox deyə bilmirəm də. Bax, xətrimə yiyirəm, Naza, bax, xətrimə yiyirəm bunu mən, bax. Əsas odur ki, yiyək də, yaxşı. Yaxşı. Elə bir ürəyim yerinə gəldi. Deyəsən, doyuram yavaş-yavaş, yaxşı-yaxşı. Bax, su sifariş eləməmişəm, səni gördüm yadından çıxdı. Sifariş eləyək də, nə var ki burada, niyə səbirləşirsən? Ay, qardaş, bir stəkan su gətirin də. Sok, çayımızı çək. Mənə niyə çay süzmürsün? Canımsa, bağ. Məllim. Olar sizə bir sual verəyim. Bağ başladı. İndi deyəcəksən ki, mən nə qədər məşqəyəsəm sizin kimi ola bilərim. Uyda! Haradan bir zay məllim? Elə bil ekstrasiyyət bizi. Burada nə var ki, sənin bit fasonunda olan hər iki nəfərdən biri zala girən kimi bu sualı soruş. Yığmısınız, bax, boğazdasınız. Amma, ay məllim, bu sizin qolunuza bayaqdan baxıram. Neçə santim olar? Ölçməmişəm. Amma sizin bir muskulunuz nəyə desən deyər. Ay, boşdadı nəyə desən? Məşq belə, nə qədər əlim dəyməyib. Məllim, bir sual da verim. Axırıncıdır bu. İynə dərmanla eləmişsiniz, ya özünüz ikidir? Yox, yox, bunu tapmadınız. Siz bilərsiniz, iynə yarpaqlı meşədə əncil ağacı olur. Əncil, qaç, qaç. Çox danışdın yəni, qaç. Zarafat bilmirsən, ay məllim. Qaç. Qaçıram. Nə oldu? Niyə deyəndim? Görmürsünüz, qırmızıdır. Yaşıldı, qaç. Cahanım, zəhmət olmasa mənə fikrə sayışız. Cahan, mənə də sayışızda nə olar? Ah,
ne dediniz? Çay istəyirsiniz? Çay. Özür istəyirsiniz. Başa düşmədim. Bu ne danışıqdır? Həyatım, ər-arvad arasında illər keçdikcə yenilənmə prosesi baş verməlidir. Bundan sonra hər kəs özünü çay istəyəcək. Dəqiq. Sonra sözümü danmayacaqsan. Yaxşı. Bundan sonra da maşını özün park edəcəksən. Dayı mənə deməyə. Həlim, bir dənə sağ güzgüyə bax, gör düz verirəm. Bir dənə sola bax, bir dənə sağa bax. Qutardı. Oy, elə də qorxuldun ki məni. 30 qəpik də verəcəm, işimi görəcəm. Bu dəqiqə. İndi bu dəqiqə 30 qəpiyin üzünə baxan yoxdur. Yarım saat saxladın 50 qəpik. Biraz bahalı maşın sürdün 1 manat. Oy, Həlim, sənə minnətli qalmaqdansa hələ 1 manatımı verirəm də, canım qutarar. Bab elə eləyirsən də, xırda-xırda pulu hara gəldi dağıdırsan. Ailə büdcəsini bab elə talayırsan da. İşığı pulu gəlir ayın axırı, nə bilim, qaz pulu gəlir, su pulu gəlir, çatdıra bilmirik. Yaxşı yadmasan, işığın çəki qapının ağzındadır, onu ödəyərsən. Mən niyə ödəyirəm, sən ödəməlisən. Bax, bir dənə, belə bax bir mənə, bir dənə hesabla. Bu evdə ən çox işığı, suyu, qazı kim işlədir? Qadınlar yoxsa kişilər? Əlbəttə ki, qadınlar. Bax, götürək televizoru, hə? Düzdür, televizor cəm şəklində baxılır. Telefonu qoyuruq zərətqiyə, hamımız. Nə bilim, suyu hamımız işlədir, razıyam. Əlavə bax, bu fendi, ütüdür, bunu kim işlədir? Qadınlar. Deməli, işığın pulu sizə görə çox gəlir. Ona görə sən ödəməlisin. Elə oldu. Yaxşı, yaxşı. Onda əgər ütünü mən çox işlədirəmsə, bütün sənə aid olan paltarlar bu, sən özün ütüləyəcəksin. Onda uca baxarıq görərək kim, kimdə fərqlidir. Başa düşdün? Ayda. Mən də Səlim kimi danışıram, fikir vermirəm, nə danışıram. Ayda. Lazım idi sənə. Ütünü niyə edirsən? Həlim, görmürsən mən süfrə hazırlayıram. Əşi, görürəm. Mən televizorun qabağında durursan, televizoru görmürəm. Kes bir yana da. Həlim, heç ağlıma gəlmir, hə? Mənə kömək eləyəsən, hə? Ay, Cahan, bir dənə çay süfrəsi hazırlayırsan da, buna da elə şişirdirsən ki, elə bir neyinirsən, dünyanın işini görürsən. Bir dənə çay süfrəsi də, Bax, həmişə sən belə danışsın, elə bilirsən ki, adi bir süfrə hazırlamaq balaca bir şeydir. Cahan, indi neyiniyim? Durum sənlə gedim mətbəxə, çay süzüm. Nəlbəkinin bir tərəfindən mən tutum, bir tərəfindən sən ikimiz gətirək qoyaq bura stəkanı. Bax, Həlim, sən həmişə belə şey edirsən. Sən şişirdirsən hər şeyi, mən də işimi həmişə kiçindirsən. Yaxşı dayı, işi elə böyüdürsən ki, elə bil universitetə tələbə hazırlayırsan, çay süzüb gətirirsən də. Ay, Cahan, bəsdir də. Həlim, mən bilmirəm. Mən həm işləyirəm, həm də ki, ev işləri görürəm. Ona görə də sən mənə əslində kömək eləməlisən, dəstək olmalısın həyat yoldaşı kimi. Cahan, həyatım, aşqım, bax, sən həmişə mənə demirsən ki, ya. Həlim, sənin əlindən heç bir iş gəlmir. Deyirəm. Ay, sağ ol. Əlindən heç bir iş gəlməyən adama iş buyurarlar, hə? İstəyirsən, gedim çayı süzüb gətirən yerə dağıdım. Üst başımı yandırın, hə? Fırratına söhbətim, fırratına söhbətim. Yaxşı. Cahanım, deyəsən, daha yemək zad yemirsən, diyetəyə oturmuşsan, meyvə yiyirsən. Sənə kim dedi onu? Yeməyim də hazırdır, necə lazımdır özdə. İndi bu dəqiqədə ki, meyvə baxdımdır. Xayiş elə, mani olma. Lap yaxşı. Bəli. Yaxşı, onda bizə də doğra bir şey yeyir də bundan, bu meyvədən. Sizə bugün nə meyvə var, nə də ki, yemək başa düşdüm. Yaxşı, indi sizə deyirsən, mənə yemək vermirsən, başa düşdüm. Bəs oğluvu da yeməkdən məhrub edirsən, ana sanıyorsan. Heç nə olmaz. Bir gün ac qalmaqla insan ölməz. Deməli, bizim zəif yerimizdən vurursan, hə? Niyə zəif? Çünki kişinin ürəyinə gedən yol mədəsindən keçir. Sən də bizim yolumuza bu boyda bir dənə daş qoydun. O kişi sən də. Götür o daşı, qoy qırağa. Özüm bir şey hazırıraq. Oğlun sənə tərəfindədir. Oğlun üçün dəqiqə şişək yeməyə pişir. Baxın, görüm, ha. Bağırlar, bacarlar. Hə? Yaxşı, yaxşı. Elə bizəm pişirə bilməli. Pişirərik. Amma siz o pişirdiyin nə yeməyin? Nə pişirmisən sən? Eşək kartof qızartmasını. Bəh, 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 lap yaxşı. Siz oturarsınız, ona bala kartuşka qızartmasını yersiniz. Mən də oğlumla bir dənə qəşən kebab sifariş verərəm, oturub kebab yiyərik. Belə şey yoxdur. Mən dedim axı, sən gərək özünü öz əlinlə pişirməlisən, ay Həlim.
Elə şey yoxdur. Hı. Bir də ki, sən utanmadın hələ onu dedin. Ya. Sən o kebabı oğluna yiyəndə ayan baxacaq, nəfsi çəkməyəcək. Yazıqdır sənin qızın. Düz deyirsən, düz deyirsən. Nəfsi çəkəcək, yaxşı hərəkət deyil. Amma bir dəqiqə deyəni, qoy qızın indidən çətinliyi öyrəşsin. Uşaqlıqdan çətinliyi öyrəşsin, bilsin ki, atanın tərəfinə vaxtında keçmək lazım idi. Qulaq az, uşaqları hiləgərliklə öz tərəfə çəkə bilməzsən. Onu bil. Bunu sən başladın da birinci. Mən başlamadım, sən başladın birinci. Hə də, mən başladım da. Çünki bu evdə birinci sözü kişi deməlidir. Mən deməliyəm, ardınca siz gəlməlisiniz. Həyatım, birinci sözü ola bilsin ki, sən deyə bilərsən, amma son qərar mən deyəcəm. Gəl, gəl, Səlim, gəl. Ha, haradan bildin ki mənə? Kamera qoymuşsan qapının ağzına. Qapının döyməyindən bilmişəm. Əgər biraz ehtiyatlı olsan, ham görərsən ki, hamının öz qapı döymə tərzi var. Hmm, bu lazımsız informasiyayla ancaq beynini doldur. Biz qızlar beləyirik, hər incəliyə fikir veririk. Hah, sən də görüm indi mənə nə olub? Elə mən də gəlmişəm deməyə ki, siz qızlar niyə hamımız beləsiz axı? O sinifimizdəki nəzrin var, ha? Hə, o saçını daramayan nəzrin. Siz qızlar hamımız beləsiz də, görüşəndə... Sən nə gözəl olmuşsan, ay da arıqlanmışsan, saçları necə də gözəl, necə yaraşır? Ayrılanda isə başlayırsınız. Bu qıza bax, namay. Köşüyünə bax, onun saçları nədir? Fuh, heç yaraşmır ona. Sən burada mənə qızlar barədə danışmaya gəlmişsin, yoxsa nəzrin barədə? Hə, bir də ki, nəzrin saçlarını həmişə darayır. Yaxşı, yaxşı, qısqanma, hə? Qısqanmıram, haqsızlığa məruz qalan bir qızı müdafiə eləyirəm. Bir şey soracağım, sən niyə belə xəbər aparıcısı kimi danışırsan? Nə bilməyəm, deyirəm bəlkə xəbər aparıcısı olun. Sən. Aparıcı ola bilmək üçün birinci gözəl olmaq lazımdır. Ona görə sən ola bilməzsən, amma mən ola bilərəm. Sən veriliş apara bilərsən. Ha, sən özü apara bilmirsən, veriliş nədir? Mənim otağımda mənə deyirsən bu sözü. Çıx çölə, tez ol. Tez ol! Zərafat eləmək olmur. Bax, görsə nə yaxşı filmdir. Aaa, maraqlı. Buna baxmaq lazımdır. Əzizlərim, canlarım, ciyərlərim, ürəklərim. Bir dənə yol elə qızım. Başa düşmədim. Kişilər futbola baxır. Bir dəqiqə deyən, Həlim. Hansı kanalı idi? Görüm. Hə, buyur, sözümü de. Həlim, birincisi, özvü qəbilə başçısı kimi aparma. İkincisi də, qadın və ya kişi bir evdə onların fərqi yoxdur yəni. Ver bura pultu, bizim filmimiz gedir. Nədəndir ki? Nefçi qurbanın həyatı haqqında. Hə, baxmışam. Əla filmdir. Ay, sağ ol, onların nailiyyətləri. Biz baxmışıq. İndi uşaqlar baxmayın, bax, əlim, qoy baxsınlar da. Ata, nə oldu keçdin əks tərəfə? Mən niyə ortada qaldım? Məncə sən də keç o biri tərəfə, yoxsa burada tək qalasın. Düz deyir, Səlim. Gəl bura, gəl bura. Səlim, gəl sən də otur bu tərəfdə. Elm deyəndə həyat mənim üçün donur da. Hansı kanaldadır, tut. İşi Xəzərdə ötdə, harada olacaq, ey? Hə, doğrudan. Nefçi qurban çox böyük adam olub. Cahan, dur bir dənə qəşət çay götür, içə-içə baxaq. Həlim, sən yenə başladın, ən maraqlı yerində mənə çay göndərirsən. Yaxşı, oğlum, dur sən gətir. Sən yaxınsan da mətbəxə, dur. Ata, bəs nə oldu? Qadınların yanında mənə niyə biabir edirsən? Mənim kariyerama son qoyursan. Mənim üçün burdan bura aparıcı dilinə danışma. Dur, get çay gətir. Dur. Yaxşı, yaxşı. İstəmir, dalaşmır. Mən gedərəm, çayı gətirərəm. Amma bir şərtlə. Bu kinoya baxacaq biz. Nədir gözü zümrütdamışsın mənə? Baxırıq da, baxırıq, baxırıq. Bak, görürsən, istəsək hər şeyin yolunu tapa bilərik də. Nəş qırırıq bir-birimizi. Hə də, baba, bu nədir ki? Nə fərqi var? Ya qadın üstündür, ya da kişi. Mən şokdayam. İlk dəfə dayandan məntiqi bir söz eşitdim. Ha, bazının üstündə çox gəlmə. Yəki oğlan səhsənə 100 dəfə demişəm. Eşi, yaxşı, yaxşı, yaxşı. Olsun da gedirəm çay gətirmə, Həlim. Bax, bu qədər şirtməyə ehtiyac yoxdur. Diqqətən baxın filmə. Bir də ki, özün ol, Həlim, özün ol. Bax, Cahan, bayaqdan deyirsən, geyirəm çay gətirmə, amma gətirmirsən. Diyanmırsan da aranı qızışdırırsan. Hələ söz atırsan oradan. Da, göt çay gətir də. Yanında bir şirniyyatı da olsun, bir mumusu olsun, bir tuk-tuk olsun. Bəlkəm tortu da gətirmə, alardın tortu, çayı içərdir şirniyyətlər.
Anne, benim o balaca tortum soyucuda var. Onu getirə bilərsiniz, hamımız yeyirik də. Ay, ağıllı kızım. Bax, görürsən. Ay, kızım. Oxşamısınız atobuza. Oxşamısınız. Halal olsun sizə. Ürək açıqsınız. O saat, bak, tatlılar çıxartdılar. Sponsor 166 Təmizlik Xidməti, sponsorlar Nömrə 1 Tədris Mərkəzi və Madeira Mebel təqdim etdi.